Babil'e de aç ümmet böyle bir şey değiller. Yalancı milletçiler, kaş ki bir yağış yağa. Sizin saxta, boyalı vücudunuzu yuya. Arazın bu tayında haksızlığa susanlar, Arazın o tayının dərdini çəkir yuya. Qatil farsa üsyana qalxmağınız əbəsdir, tər-tər cinayətinə gözünüzü bağlasaz. Sizə doğru deyərəm, sizə ərən deyərəm, Bakının da dərdinə Təbriz qədər ağlasaz. Həmişə demişim, yenə deyirəm, tər-tər faciəsi, Xocalı faciəsən bir ondan da betərindən betər müsibətdir. 200 minini də bəlkə də axtarsanız bu xalqa vurulmayan qara ləkə vurulubdur. Hansı oğulları, ən qeyrətli oğulanlara. Məmur qurbanı olan qazilərə ağlayın. Ağlayın haqsızlıqdan intihar edənlərə. Ağlayın bayraqlarla bəzənən daxvalara. Döyüşüb gəlib sonra ölümə gedənlərə. Allah haqqı ağzından ölürəm, yaşaya bilərəm. Neçə müzayət çox maddı verir. Bu dəqiqə xəstəyəm, o müharibədə xəstəlik damışam. Ona da baxan yoxdur. Bak, qutarın son qoy, cənab prezident. Mehriban Əliyeva, xahiş edirəm bizə dəstək olun. Şimdi burada nazimi şimdi çıksın bize cevap versin. Artık döze bilmirəm. Allah hakkı döze bilmirəm. Yüreğim patlayır. Küçələrdə dilənən şəhid analarının, dərdinə kör olanlar Təbrizə yana bilməz. Haqsızlığa susursa, xəyanətə susursa, Azərbaycan yatırsa, Təbriz oyana bilməz. Azərbaycan yatırsa, Təbriz oyana bilməz. Azərbaycanın bütövləşməsini istəyiriksə, o tali, bu tali Azərbaycan istəyiriksə, ilk öncə dövlətimizi haram yeyən xəyanətkar məmurlardan, rus pərəslərdən, fars pərəslərdən təmizləməliyik. Qazilərimizə olunan haqsızlığa, ölkədəki bahalaşmaya, böhranlara yox deməyi bacarmalıyıq. Arzu Göytürk, eşq olsun qızım, halal olsun Arzu xanımı.